Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Şrilankada rehabilitasiya mərkəzindən 500-dən çox məhbus qaçıb. 32 gün az xəbər verir ki, Şrilankada polis rəsmiləri paytaxt Kolombodan 250 km şimal-şərqdə yerləşən və narkotiklə bağlı cinayətlərə görə məhkum olunanların müalicə olunduğu Kandakiado rehabilitasiya mərkəzindən məhbusların qaçdığına açıqlayıb. Səlahiyyətlilər, minə yaxın insanın müalicə olunduğu mərkəzdən qaçan 500-dən çox məhbusun tutulması üçün əməliyyata başladıqlarını bildiriblər. Ölkədə 300 minə yaxın insanın narkotiklə mübarizə apardığı paylaşılıb.